kısa bir bayramı. Her gün sizinle şok kalmakam maraklı konaklar. Her sözümüz tam samimi olan dünya deve diyecek öz sözü. Koşul bize ve şahit olursun. Her ekskresif burada seslenen tam samimidir. Bizim sohbetler tam samimi. Teşekkürler. Her vaktiniz hayır olsun. Hürmetli tamaşaçılarımız, hoş gördük her birinizi. Yine geldik Dünya Televizyonu'nun efir mekanına. Yeni vaktinde redesinde tabii ki beləçiniz Məsamir olmaqla evinizde, ailenizde 2 saat qonağıq. Həm də çox gözəl bir günə təsadüf edir bu günümüz. Çünki bilirsiniz ki, həftəmizin məhz bu günü bizim Səfiyar Bal və onun musiqiçiləri canlı-canlı burada, belə deyək də, nəğməli qonaqlarımızı müşahidə edirlər. Mən salamlayıram Səfiyar Bal'ı da, o cümlədən hürmətli musiqiçilərimizi də xatırlatmaq istəyirəm ki, əziz tamaşaçılarımız bugün xalqımızın sevimlisi, hamımız onu çox istəyirik. Müğənnilikdən əlavə onu bir dost kimi, qardaş kimi, doğmam, əzizim kimi çox istəyirəm. Çünki ən çətin günlərində, ən çətin anlarında İldar Ələkbərovu yanımda gördüm və başa düşdüm ki, bəli, bu insanın yaxşı günü yox, elə pis gününün dostu, yoldaşıdır. İldar Ələkbərov nəğməli qonağımız. Çəfər Çaparlı adına İrəvan Dövlət Azərbaycan Dram Teatrının aktrisası Elnarə xanım Heydərova bugün buradadır. Elnarə xanımdan da uzun müddət, 10 il, 20 il yox, haradasa bir 6-7 il
Mən yəni eyni teatrda çalışmışıq sözü gedən Cəfər Cabbarlarına, İrəvan Dövlət Azərbaycan Dram Teatrına. Buradan da teatrın müdiriyyəti İftixar Piriyevi salamlayıram, teatrın bütün kollektivini salamlayıram. Bildiyimə görə deyirsən, qastroldadırlar, işlərini uğurlar. Demək ki, musiqiçilərimizi də təqdim edim. Deməli, sintezdə buradan intiqam. İntiqam, sonra gəlirik Nağarada Ramin, getdik o tərəfdə, sintezdə, o da mənim neçə illik dostumdur, Şaiqlə, hələ bu sənədə təzə-təzə başlayanda Eldar müəllim, bir yerdə başlamışım, o qədər çətin günlərimiz olub, həqiqətən çox-çox Şaiq. Məni də bu restoran apabasına örgəşdirəndə, bax burada, biləsiniz. Yəni, restoranlara ayaq açmış, amma demək olar ki, Şahid qardaşımızın sayəsində, gərək düzün danışasam, Qarmonda da Sadiq Ağdamlıdır, salamlıram hər birinizi. Hörmətli tamaşaçılarımız, mən təşəkkür bildirmək istəyirəm. Qeymimə görə Zozana 050, 051, 055, 302, 17, 17 əlaqə telefonlarıdır. Saç düzünmə görə Karizma, Miri Usta, bu dəqiqə oturub hal-hazırda bizə baxır. Hər gün onu yuxudan mən durduram. Ona görə də birinci ona təşəkkür edəcəm, Eldar müəllim. Çünki hər gün saat 9-10 işləmiş yığıram ki, Miri haradasan, bu işdə, ya görəm yuxuludur. Deyim, ona 10 dəqiqədə yatım, sonra durum. Biləm ki, çox əziyyət çəkir Miri. Həm də Miri çox bacarıqlı bir ustadır. Proqramımıza masla dovra yağlarının, sirk plastirin, maya divar örtüklərinin, rekordum dadlı ləzzətli günah baxan tumlarının, kondiyetin, belə deyək də, arıqlama preparatlarının, o cümlədən Şah Abbas hamamının, Hüfsan İstirahət Mərkəzinin və Avesto qrupun sponsorluğu ilə baxırsınız. Təşəkkürlər bütün sponsorlarımıza. Buyurun, Eldar müəllim, necəsiniz? Var mikrofonunuz sizdə? Var. Mən Dünya TV-nin izləyicilərinin, dünyanın hər yerində izləyən insanları salamlayıram. Hər kəsin sabah xeyir olsun. Dəyərli musiqiçilərimizi salamlayıram. Səfiyar Bal! Səfiyar qardaşımı salamlayıram. Onları salamlayıram. Və Elnara xanım salamlayıram. Allah təala heç vaxt bizi utandırmasın. Ancaq ki, yaxşı günlərdə görüşək. Təbii bu dünyanın ağı-qarası var. Amma gərək öz kimliyimizi unutmayaq, haradan gəlib hara gedirik. İnşallah inanıram ki, bu iki saatli tamaşaçılar həm Elnara xanımın dəyərli söhbətlərindən, həm ansamblımızdan, həm də mənim dostum qardaşım. Təşəkkür edirəm, Elnara xanım. Zövq alacaqsınız, sabahınız xeyir olsun bir daha. Sabahınız xeyir. Elnara, necəsən, nə var, nə yox? Yaxşıram, sən görəndə mən xüsusi yaxşı olaram da, özün bilirsən. Mən səndən pozitiv enerji alıram. Çox sağ ol. Və bütün Dünya TV ailəsini salamlayıram buradan, başda Ramiz müəllim olmaqla, hər kəsi salamlayıram. Yəni, kollektivimizi sən çox istəyirəm. Çox sevirəm, bu kollektiv məcumda olmadı, burada çalışmışam, bura mənim evimdir, belə hiss edirəm. Və burada eləşən istedadlı qardaşlarımı da salamlayıram. Səhər-səhər o qədər pozitiv köklədilər ki, bizi gözəl musiqi ilə. Yəni, əhval ruhiyyəmiz dəyişdi, həqiqətən gözəlləşdi. Çox sağ olun deyirəm, ürəyinizə sağ olun. İran İslam Respublikasında idi. İzləyirdin bizi. Tamir, inansan ki, mən prosta heyrətdəyim ki, orada səni nə qədər çox istəyirlər. Həqiqətən mən getmişdim İran İslam Respublikasına, gəzməyə getmişdim. Kısaca, buradan o ailəni də təşəkkür eləmək istəyirəm. Təbrizdə? Yox, mən deməli, Culfa şəhərinə getmişdim, Culfanın gərgərinə. Və buradan bütün gərgərləri salamlamaq istəyirəm. Həqiqətən də o qədər böyük bir pozitiv enerji ilə mən gəldim oradan. Buradan xüsusi Əli dayının ailəsinə öz təşəkkürümü bildirmək istəyirəm. Bilirəm ki, bu dəqiqə ekran qarşısında kilidlənirlər və bizi izləyirlər, baxırlar. Əli dayıya xüsusi təşəkkür eləmək istəyirəm o cür gözəl münasibətə, isti münasibətə görə. Kübra ananın əllərindən öpürəm. Buradan salamlayıram Mehnaz bacımıra, Tohidi, ondan sonra Rızanı, hər kəsi salamlayıram, bütün ailəni. Samir, səni nə qədər sevirlər. Səhər açılır, sən proqramını izləyirlər. İnansa, mən də belə qərib yerə düşmüşdüm. Birdən səni efirdə görəndə dedim, aa, elə o qədər uzaq, birdən-birə mənə o qədər uzaq gəldin. Efirdə gördüm, yaxınlaşdım, mənə daha da doğmalaşdı. Dedim, anə, yaxşı, siz də bu proqramı izləyirsiniz. Birdən salamlayıram bütün gərgərləri, Culfanı, Əli dayının ailəsinə. Çox təşəkkür edirəm.
inanmazsa mən o qədər böyük duyğularından gəlmişəm İrandan. Yəni mən heç vaxt içimdə bir arzu olmamışdı İrana getmək. Bilmirəm niyə. Bir dəfə yadımdadır kukla çatmışdı, pasport düzəltmişdi ki, İrana gedəcəyik. Elə getdi 3 dəfə, yarı yoldan qayıtdıq, nəs gəldi. O pasport o qədər nəs oldu ki, mən o pasportla 5 il ərzində ölkədən kənara çıxa bilmədim. Allaha yalvardım ki, onun vaxtı qutarsın, mən ölkədən çıxıb. İkinci pasport düzəltdim. Ondan sonra demək olar ki, mən Rusiya özüm bilirsən də, Gürcistan Respublikasının dəfələrinə, Türkiyə dəfələrinə, Moskva hər yerə getdim də. 40 ilin başında İrana getdim və o qədər böyük təsiratlar Çox gözəldir. Mən niyə getməmişəm bugünə kimi? Dilimiz eyni, insanlar da çox istəyir, orada bizim bacı qardaşlarımızdır. İrandan bizi izləyən bütün soydaşlarımızın hər birini buradan salamlıyorum və mən də diqqətdən kənarda qoymurlar. Aksafada nə var, nə yox? O günləri getmişdim mən Gürcistana gedəndə. Bu arada əz tamaşaçılarımız Gürcistandan çəkilişlərdən dönmüşük. Qəni Yeganə xanım Müsəl qızı, İbrahim Borçalı məndən oldular. Və çox möhtəşəm bir toy şənliyində olmuşuq. Biz sanki ora çəkilişə getmişdik, amma demək olar ki, toyu da özümüz idarə elədik. Adı çəkiliş oldu. Adı çəkiliş oldu. Yəqin bir mənim bura toya gətmişsiniz. İnşallah bu həftə yox, gələn həftə izləyəcəksiniz. Anonslarımızdan izləyin. Samir, 10 gün idi rayonda. Aksafadan keçəndə Eldar yazmışdı. Rayonda Elon deyirəm də, deyirəm ki, mən nətər ki, gəlibisən o torpağa, o yola, izlə bizə gəlmişsən. Sən söz vermişdin ki, mən o tərəfə gələcəm. İnşallah, gələcəm mamanı görməyə, ananızı görməyə. İnşallah, hər şey gözəldir, şükür, yaxşıdır. Hərdən soyuqlar olur, duman tiskin gəlir. Hərdən də yaz aylarını oxuyur. Hə, bilirəm, oralar bir başqadır. Bir sevməmək olar oralar. Bəli. Mən Qazaxı xüsusi sevirəm də, yəni o gün operatorumuzdan gecəndirəm, Səfiyyər müəllim, yuxuluyam. Qazaxa girəndə yuxudan durdum, oturdum. Amma bütün yol boyu yatmışdım. Yuxudan durdum, oturdum, operatorumuz dedi, nə yaxşı, niyə durdum, yatardım, hələ var da yolumuza. Dedim ki, bu bölgəm nəsə çox qəribədir ki, çox istəyirəm, elə biləm, burada doğulmuşam. Bəlkə də hərbi xidməti orada olmuşam, inside hərbi istəyirəm, ona görədimi. Bilməm, nəyə görədirsə, ora mənim üçün çox doğmadı, həm də insanlar da bir fərqlidir. İndi bütün... Bəlkə ondan ilə gəlir, nə bilim, bəlkə belə, elə biləm ki, o bölgənin insanları çox saftılar. Xüsusilə Qazax tərəfi, məsələn, bax, Gürcistandır, Qazaxdır, bir başqadır oradakı apava və onların hər birini buradan öpüb bağırma basıram. Xəlçəm, Şəmkir unutmayaq. Şəmkir işlə dair. Eldar müəllim, ifanızı istəyirik təqdim edək. Böyük məmniyyətlə, kölgəm qədər yaxınsan tuta bilmirəm. Niyaməddin Musayev. Unut demək yasandır, onu da bilmirəm. Sevək birbirimizi, unutmayaq insan olaraq. Niyaməddin Musayev bəstəsi işləyək.
Təşəkkürlər, təşəkkürlər. Mən buradan Niyaməddin Musayev də Respublikamızın xalq artisti, dünya şöhrətli, elə şöhrət ordenli Niyaməddin Musayev də salamlaram. İnşallah növbəti həftəmizdə tamaşaçılarımıza söz verirəm ki, Niyaməddin Musayev məhz tam səmmidə 2 saat qonağımız olacaq. Əyəli sənətkarımız. Zamir, Allah hər kəsin kömək olsun. İnanırsan ki, Niyaməddin müəllim hərdən zənginləşirik. Aramızda çox böyük dostluq var. Deyir ki, Eldar, mənim nə qədər repertuarım var, nə qədər mahnılarım var, oxu, mənə zəng eləmə, sənə halal edirəm. Tamam, həm də səs bənzərliyiniz var Niyaməddin Musayevlə, elə bir ki, ruhunuz yaxındır bir-birinə. Necə kövrək duyğusal musiqiçilər hamısı bir-birindən qardaşdır, dostlar. Məsələn, Eldar Ələkbər Cabbar Musayev bəstəsi, ondan sonra Niyaməddin Musayev bəstəsi, nə daha yaxındır? Hərdən görürsünüz ki, bütün regionlara gedirəm, dünyanın hər yerə toylara, amma imişliyə də tesis gedirəm. Bir də görürsünüz ki, yaxınlaşarak ayıldı mənim. Niyaməddin müəllimdən sonra sizlə fəxr edirik, siz nə yaxşı imişlidənsiniz? Elə bilər ki, imişlidən. O janrı oxuyuram, ona görə. Ki, siz nə yaxşı siz imişlidən? Yox, imişlidən deyil. Eldar müəllim Qazaxdı, Akstafadanda. Hə, deyirəm, bir yaxın Akstafanı salamlayın. Qazaq, Akstafan. Demək belə, mən bizim bu Səfiyar, yəni bizim bu musiqiçilərimizlə, Səfiyar Bal, əlaqə telefonunu yazın, əziz tamaşaçılarımız, 050 ilə 321 6153, 050 321 6153 əlaqə telefonudur, əlaqə saxlaya bilərsiniz. Günlar bizə Tərtərdən Borsunlu kəndindən yazır, göndərir. Nə yazır Günlar xanım? Samir, sənə Dünya TV kollektivinə, İldar bəyə, İlnarə xanıma, Səfiyar bəyə, onun ansambluna salamlar deyirəm. İldar bəydən mahnı Samir, səndən şeir istəyirəm. Bir də bizi qoruyan hərbiçilərimizə, polislərə salam olsun. Çəhbə xəttindən, Tərtərdən, Bursunludan Günlar Səlimova. Yazır, təşəkkürlər, Günlar, çox sağ ol diqqətin üçün. 62-78 Ordubaddan yazırlar, Ordubaddan Dəstə kəndindən salamlar var hər birinizi, salamlayırlar. Təşəkkür edirik izləyicimizə. Bu SMS mütləq olmalıydı. Gülafət xanım Türkiyədən bizə Yozqartdan yazır göndərir. Eldar Ələkbərov dəvət etdiyinə görə təşəkkür ailəmizin sevimlisidir. O salamlar hər birinizə. Nə gözəl qonaqlarım var. Dəyərli musiqiçilərə də salamlar. Çox sağ ol Gülafət Türkiyədən yazır bizə. Daha bir SMS-imiz gəlir. Salam, sabahınız xeyir, musiqiçilərinizə salamlar, zəhmət olmasa. Bizə Gəncədən yazırlar, göndərirlər. Biz də salamlayırıq Gəncədən bizi izləyən izləyicimizi. Kimdir bu? Beyləqandan İlqardır. Salamlar, qardaşım İsmail hərbi xidmətdədir. Salamlayıram İsmail bəyi. Musiqiçilərinizə salamlar, izləyirik biz də yazır, göndərir. SMS-lərimizi görürsünüz, qurban zəhmət olmasa SMS nömrələrimiz gəlsin efirə. Hələ ki, tamaşaçılarımız bilsinlər nömrələrimizi. Belə, 0118 bizə yazır ki, çox uzun uzadı bir SMS yazır. Çiçinistandan yazır, bizə göndərir. Rus dilində yazıb, yəni belə başa düşdüm ki, qonaqlarımız salamlayır. Salam, sabahınız xeyir, qonaqlarınızı salamlayırıq. Kimdir bunu yazan bizə? Allah razı olsun, sağ olun, öpürük bağımıza basırıq. Deməli, bunu Kislovodskidən, 82-84 nömrəsindən yazıb bizə izləyicimiz. Kislovodskiyə salamlar. Kaliningraddan 0169 nömrəsindən, Özbəkistandan 47-28 nömrəsindən, Buxara şəhərindən yazır, bizə göndərir. 84-94 nömrəsindən salam, necəsiniz? Bax belə, SMS-lərinizi yazın, göndərin. Nömrələrimizi görürsünüz, hörmətli tamaşaçılar. SMS nömrələrimizi təqdim edək qurban. Qonaqlarımıza salamlar, Volqaqrad şəhərindən Dadaşova. Dadaşova Mehriban yazır bizə bu SMS-i. Mehriban xanıma təşəkkür edirik.
Bax belə, SMS-ləri yazın, göndərin. Bu arada Instagramda da varıq. Instagramda Samir Bayramlı TTV bizim səhifəmizdə, oradan yaza bilərsiniz bizə SMS-lərini. SMS-lərinizə daha doğrusu. Bugün mövzumuz qonaqlıqdır. Qonaqlıqdır, amma mövzumuzu birinci, belə deyək də, yarım saatimizdən sonra burada çözələyəcək, müzakirə eləyəcək. Elnar xanım, teatrda nə var, nə yox? Gözəl abu hava var. Bu günləri artıq ayın 4-ü teatrın kollektivi, bəzi truppan, bəzi aktorları deməli bizim regionlara qastrol səfərinə yola düşüblər. Marat Akverdiyevin Məhəbbət Şeytan Ağölüm tamaşası ilə. Bilməm, sən o tamaşada əvvəllər oynamışdın Ucal. Yoxsa? Ucal, oynamışdın. Oynamışdın, hə, bəli. Deyəsən, bir tərəf müqabil olmuşduq, hə? Mən onda Mehmanla da oynamışdım, Mehman Piriyevlə. Mən dublyor gəlmişdim, teatr tezə gələndə iki tamaşa oynadım. Aha, Mehman rolünü sən oynamışdın, hatırlayıram. Bilirsən ki, əsər narkomaniya yox deyək, narkomaniya qarşı mübarizədir və bugünkü gənclərimizi bu pis adətlərdən, o tamaşa ilə gediblər qastrolə. Bəli, Marat Akverdiyev, Məhəbbət Şeytan Ağlı tamaşası ilə. Heç teatrın gənc aktoru qısqandı. Teatrın gənc aktor truppası, yəqin ki, orada gənclərə də arada yol vermək lazımdır. Məncə biz oynamışıq. Aha, kim oynayır? Samir, orada gənc aktor var, oynayır. Bir də gənc aktrisa, ikisi gənclər oynayırlar tamaşanı. Ayın 7-sinə kimi onlar qastrol səfərində olacaqlar. Bu bir, yəni, narkomaniya qarşı yox. Əvvəlki həvəsin qalıb teatra. Əlbəttə. Daha çox alıb. Mən filmə çəkildim, təşəkkür eləmək istəyirəm Kənan əmənə. Bilirsən ki, biz Kənanla qrup yoldaşı olmuşuq. Kənan mənə filmə dəvət elədi və mən filmdə çəkildim. Mən, düzdür, film də gözəldir. Kinoteatrlarda gedir hal-hazırda filmə. Hal-hazırda, bəli, gedir sinemalarda və hər kəs də, yəqin keçən dəfə də gördün, Gülistan xanım da gedib baxmışdı və nə qədər təriflədi. Gözəl, uğurlu bir film alınıb. Kənanı təbrik eləm, təşəkkür edirəm. Amma mən bir şey anladım ki, teatr fərqlidir. Niyə? Teatrda sən tamaşaçını hiss eləyirsən. O həyəcanı, o sevgini, o hər bir şeyi tamaşaçıya canlı çatdıra bilirsən. Bilirsiniz necədir? Əgər tamaşaçı sənin o hisslərinə qarşı oradan, necə deyərlər, bir münasibət göstərirsə, reaksiyası varsa, gülürsə, hər bir yerdə reaksiyası varsa, ağlayırsa, bu çox möhtəşəmdir və bu aktrisa stimul verir, güc verir ki, o hissi daha da yaxşı çatdırasan, ətraflı çatdırasan. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Bu yaxınlarda teatrın bir tamaşası artıq 4-cü dəfə oynanıldı. Samir, sənə də məsləhət görürəm, bir gəlib baxasan bizim tamaşaya. Səfiyar da vurub qoltuğuma gələcəm, baxın. Mütləq, dəvət edirəm hər birinizi. Xalit Hüseynin Əfqan yazarıdır, Min Möhtəşəm Günəş əsəridir. Samir Rus Dram Teatrında bu yaxınlarda tamaşanın 4-cü, artıq 4-cü dəfə göstərdilər bizim teatrın aktorları. Gənc rejissordur, quruluşçu rejissor və çox inan ki, mən o qədər heyrətdə qaldım ki, mən özüm teatrın aktrisası olur, yer tapmırdım əyləşməyə ki, harada oturum ki, bir dənə tamaşayı mən də baxım da izləyim. 3 saat tamaşaçını o tamaşa kilidlədi və bilirsiniz ki, çox maraqlıdır ki, indi tamaşaçılar 1 saat yarımdan artıq, o 1 saat yarımı güclə oturub baxırlar nəyəsə. Yəni, hövsələ qalmayıb insanlarda problemlər. Yəni, inanın ki, 3 saat Samir. Mən özüm 3 saat heç belə, heç nə olmamış kimi telefonumu da söndürdüm və oturdum o tamaşaya baxdım. O tamaşa qurulanda mən analıq məsuliyyətində edim. Ona görə indi qayıtmışam tamaşalara. Çox istəyərdim o tamaşa. İnanın ki, mənə o qədər gözəl tamaşadır. Həqiqətən, sənə də məsləhət görək ki, İnşallah gəlib baxaram. Baxlarım deyərsən, gəlib baxaram. Elnarə xanımdan ay Səfiyar, haralarda olmamışıq? Azərbaycanın hansı bölgələrində olmamışıq? Səni hər gözələ sata bilmirəm. Səni hər gözələ sata bilmirəm. Hə, deməli, Şahik də gəlir tamaşalarımıza baxıb İrəvan teatrında. Bəli, bilmirəm hansı tamaşalara, amma mən... Bu dünyanın adamları, Azər Müzeyev, Dramaturq İdəyətin Bu dünyanın adamları, bəli, çox gözəl əsərdir. Bütün Azərbaycanımızın regionların, Azərbaycanımızın sərhədlərinin kənarda nə qədər tamaşalarda oynamışıq, nə qədər əsərlərdə oynamışıq, teatr bir başqadır. Ümumiyyətcə, aktyor sədəti, valla mənim üçün əvəz olunmaq bir varlıqdır. Allahın verdiyi bir hədiyyə kimi baxıram. Yetər ki, demirəm 100%-dir. Neçə faizsə o olayları dəqiq başa düşəsən, anlayasan. Əsas şərt odur. Onda başa düşən də var, başa düşməyən var. Arışdığımız qurban belləri, Nobel gündən ayrılaq reklamları, Nobel dibin.
Nöfel gelir. Evet, bu arada salamlıyorum. Ben Nöfel de salamlıyorum. Hemkarındı da gelip sen bugün canlı canlı dinlemeye. Reklamlardan sonra ben vakit ayıracağım. Koy zövk alsın senin ifanla. Reklamlar daha hazırdı efirimizde. Ez samaşaçılarımız ama reklamlara ayrılmadan önce kurban. Ben istedim kondiyet hakkında bir meseleni dikkatinize çatdırım. Bak bu kondiyet var İlnare Hanım. Kondiyet var. Bak bu kondiyet. Günde 3 kapsula atırsan yemekten önce. Tam bitki tərkiblidir. Üstündən də görürsən. Deməli, yeməkdən öncə bir dənəsini atırsan bol suyla. Bu mədədə toxluq yaradır. Bu mədədə toxluq yaradır və bunun nəticəsində də 2 aya 11 kilo artıq çəkidən azad olursan. Hörmətli Topuş xanımlarımız. O, nə bilim. Yox, gətir. Yeriyə bilmə. Yəni, təsəvvür edin ki, bu kondiyet elə sizin üçündür. Yo sen normaldasın. Hanımlar var ki 100 kilo, 120 kilo. Dəhşət. Desən bu köylükdə insan var, bəylər var. Çox kök, məsələn baxırsan arıq bir oğlandır. Qarnı gəlib qabağında belənçi dayanıb. Təsəvvür ki qarnı belə gəzər. Yəni ona görə də indi balkona ehtiyac yoxdur. Əvvəlki binalarda var idi balkonlar. İndi hündür mərtəbəli binalarda balkonları içəri salıblar da. Ona görə də kondiyetlə məsələni həll eləyin. Tam bitki tərkiblidir, ağrısızdır, heç bir ziyanı, fəsadı yoxdur. Kondiyet sadəcə sizi 2 aya 11 kilo arıqladır. Reklamlara ayrılmadan öncə, bəli, reklamlarımıza ayrılırıq. Manata harda hamam görmüşsünüz? Bəli, səhv eşitmədiniz. Nərman Nərmanov rayonu Ağa Nimətullah küçəsində yerləşən Şah Abbas hamamına gedin, əziz bəylərimiz. Sadəcə 10-cu manata təsəvvürünüzə gətirə bilməyəcəyiniz dərəcədə istirahat edirsiniz. Masajçılar bir yanda, kisəçilər o bir yanda. Sonra milli çay dəstgahı. Bundan əlavə bankiya qədər sizin belini oynaq ağrılarından əziyyət çəkənlər üçün orada xüsusi bir duz otaqları yaradılıb ki, Naxçıvana getməyə yəni ehtiyac qalmır. Həmin o duz dağı məhz elə bax bu hamamda xüsusi kabinetdə, xüsusi bir otaqda yaradılıbdır. Bir sözlə, məşhur Üzeyir Hacıbəyovun olmasın, bu olsun o hamam səhnəsi ki var idi operattasında. Həmin hamamı Şah Abbas hamamında sizə təqdim edirlər. Gedib görmək lazım. Yox, gedib istirahat etmək lazımdır. Təşəkkürlər Şah Abbas hamamına. Bəli, əziz tamaşaçılarımız, Höfsan İstirahət Mərkəzi haqqında sizə məlumat vermək istəyirəm. Höfsan İstirahət Mərkəzi yenicə istifadəyə verilib. Hörmətli Höfsanlılar və belə deyək də, elə hörmətli bəylərimiz deyim. Höfsan İstirahət Mərkəzində elə Höfsan hamamına getməyə dəyər. İstədiyiniz qulluq məhz bu ünvandadır. Masajçılar, kisəçilər, bundan əlavə sübürgə vuranlar, belə banka qoyanlar, nə bilmi, hamamda nə lazımdırsa, sadəcə, bax, bunların hamısı Höfsan İstirahət Mərkəzindədir. Və mən danışmaq istəyirəm sizə duz otağından. Adətən oynaq reumatizma və sümük ağrılarından əziyyət çəkən insanlarımız bəzən Naxçıvan Muxtar Respublikasındakı o duz dağına gedirdilər. Artıq getməyə ehtiyac yoxdur. Vaxta qənaət, pula qənaət edərək siz Höfsan İstirahət Mərkəzinə gedirsiniz. Oradakı bax, bütün bu sizə təqdim olunan qulluqlardan yararlanırsınız. Təşəkkür edirik. Bir söz də söyləyim ki, narahat olmayın. Qiymətlər çox ucuzdur. 10-cu manata bütün xidmətlərdən istifadə edə bilirsiniz. Təşəkkürlər Höfsan İstirahət Mərkəzinə. Oh.
qoymuşsan istirahət mərkəzinə. Yəni, haradasan? Şah Abbas hamamında. Buyur. Qardaşımız da hamamındadır. Yaxşı, onda sənə də istirahətdə, bizə də istirahət. Şah Abbas hamamı. Ünvan Nəriman Nərimanov rayonu, Ağa Nemətullah küçəsi 20. Pövsan istirahət mərkəzi. Ünvan Pövsan qəsəbəsi, sahil yanı 36. Pövsan istirahət mərkəzindəki bu hamamın bambaşqa ləzzəti var. Gəlməyiniz məsləhətdir. Gələrsiz, görərsiz. Ölü gələn diri gedər hamamda. Dələsin masaslar, soracaqsınız ki, bunlar nədir belə, bu qozlar nədir belə? Bu qozlar artıq Azərbaycandadır. Amerika, Yaponiya, Çin, İran, Türkiyə, bir sıra nəhəng dövlətlərimizdə artıq bu qozları yetişdirməyə başlayıblar. Bu qozların ştilləri artıq Azərbaycandadır. Topdan pərakəndə kimlər almaq istəyirsə, buyurub aşağıda gördükləri nömrələrlə bizimlə əlaqə saxlaya bilərlər. Xatırlatmaq istəyirəm ki, bu qozlar 2 il müddətinə 25-30 kilo məhsul verir. 2 ildən sonra artıq bu məhsuldarlıq olur 35-40 kilo, 3-cü ildə olur 50-55, hətta 60 kilo. Yəni, belə-belə il-bə-il məhsuldarlığını artırır. Yağlılığına söz ola bilməz və ən əlverişli tərəflərindən biri də ondan ibarətdir ki, bax, bu qozlar bu qaydada, baxın, çox asanlıqla yəni qırılır. Bax, bu qaydada qırılır və içində də, buyurun, əziz tamaşaçılarımız, baxın, bax, bu qaydada qozları siz də həyət yanı sahənizdən dərə bilərsiniz. Sadəcə zəng eləməyiniz lazımdır. Zəng eləyəsiniz ki, bu ştilləri sizə təqdim eləsinlər və siz həyət yani sahələrinizdə, nə bilim, boş torpaq sahələrinizdə artıq qoz yetişdirəsiniz, qoz ağaçlarını yetişdirəsiniz. Çünki qoz qaldıqca qızıla dönür. Təşəkkürlər. Amerikan kəndləri qoz ağacı tinçləri Türkiyədən sonra artıq Azərbaycanda, Azərbaycanımızın kənd təsərrüfatında yeni bir layihə ilə qarşınızdayıq. Kənd təsərrüfatımızda yeni bir cığır açmaq üçün dünyada ən çox qoz istehsalçısı olan Amerika, Türkiyə və İranın əkdiyi kəndləri qoz ağacı tincini sizlər üçün qapınıza qədər gətiririk. Kəndləri qoz tinçləri müştərilərimizə sertifikatı ilə birgə təqdim olunur və bitmədi. 100% məhsul qarantiyası və ikindən başlayaraq məhsula düşənə dək mütəxəssislərimiz tərəfindən ətraflı texniki məlumatlandırılma dəstəyimiz davam edəcək. Kəndləri qoz ağacı yerli qoz ağaclarımızdan fərqli olaraq əkinin ikinci ilindən məhsula düşür. 5 qat daha məhsullar, qabıq səthi daha nazik və yağlıq miqdarı daha çoxdur. Kəndləri qoz tinçlərini sifariş verməyə tələsin. 10 ədəd kəndləri qoz tinci sadəcə 139 manata. Azərbaycanın hər yerinə çatdırılma pulsuzdur və hər 10 kəndləri qoz tinci alana bir bal qayıtısı bizdən hədiyyə. Sifariş və məlumat üçün əlaqə nömrələrimizə zəng edin. Hörmətli tamaşaçılarımız, sizə rekord günə baxan tumlarından danışmaq istəyirəm. Azərbaycanımızın tər-tər bölgəsində yetişdirilən rekord günə baxan tumları dadına, ləzzətinə, keyfiyyətinə görə digər günə baxan tumlarından seçilir. Və rekord tək bununla seçilmir. Rekordun bütün paketlərində hədiyələr var. 10 manatdan 100 manata qədər əskinazların 4-də bölünmüş kopyaları yerləşdirilib həmin paketlərin içərisinə sadəcə toplayıb qazanmaq lazımdır. Bunu da qoyuram bir qırağa, bir-birindən qiymətli məişət avadanlıqlarının kuponlarını da siz rekordun günə baxan tumlarının paketlərində görə bilərsiniz. Əl dəymədən yüksək texnologiya ilə qablaşdırılıb, sizə təqdim olunan rekord günə baxan tumlarını Azərbaycanımızın bütün bölgələrindən supermarketlərdən xəbər alın. Xəbər alın ki, siz də qazanc qazananlardan olasınız. Schumacher! Yes! Bu da zancın təzə rekord. Rekorda qalsa, rekordu mən vururam, bəyatam, bax! Rekord tumları hədiyələrlə dolu. 20-lik. Ben Səbit.
Silk Plaster. Hörmətli tamaşaçılarımız, sizi Silk Plaster ilə tanış etmək istəyirəm. Silk Plaster nədir? Baxın, bunlar maye divar aboylarıdırlar, maye divar örtükləridirlər. Hər rəngi var, hər çeşidi var. Xatırlatmaq istəyirəm ki, tərkibi 99% barama ipəyinin lifləridir. Baxın. Və kleydən ibarətdir. Bu gördüyünüz bax bu maddəni su ilə 6 litrə su ilə qarışdırırsınız. Maye halına gəldikdən sonra başqa paketlərə yığıb 9-11 saat gözləyirik. Orada şişdikdən sonra, yəni özünə gəldikdən sonra rahatçasına götürüb divarlarımıza vura bilirik. Bunun əsas üstün cəhətləri ondan ibarətdir ki, divarın künc tərəfləri qaralmır, göyərmir. Bunu divara çəkəndə xətlər görsənmir. Adətən həyət evlərində tamaşaçılarımız belə deyək də divarların rütubətli, nəmişli olmasından hər zaman giley-güzarlı olublar. Amma silk plaster istifadə edəndən sonra siz bax bu narahatçılığa son qoyacaqsınız. Hər yerdə, yəni aboy satılan hər bir yerdə silk plasterin bu maye divar aboyları var. Sadəcə soruşmaq lazımdır. Qiyməti 10 manatdan başlayır və bunu da vurğulamaq istəyirəm ki, bazarda saxta mal var. Siz silk plasteri alanda sertifikat tələb edin ki, bu həqiqətən də silk plaster məhsuludur. Bax belə, təşəkkürlər silk plasterə. Qoy eviniz silk plasterlə, silk plasterin rəngarəng maye divar örtükləri ilə gözəlləşsin. Son dövrlərin ən maraqlı interyer elementi olan Silk Plaster maya aboyları daha geniş çeşiddə xidmətinizdədir. Maya divar aboyu evinizi zövqünüzə uyğun dizayn etmək üçün ən əlverişli vasitədir. Uzun ömürlü, sərfəli, gigiyenik, yanğın və rütubətə davamlı, isti və səs izolyasiyalı, Avropa sertifikatlıdır. Zədələndikdə asanlıqla bərpa olunur, toz və ləkə saxlamır. Qiyməti digər aboylardan daha ucuzdur. Silk Plaster. Hörmətli xanımlarımız, hörmətli bəylərimiz, Masla Dobra yağlarından danışmaq istəyirəm sizə. Bütün supermarketlərdən xəbər alın. Masla Dobra yağları yeməklərin, şirniyyatların hazırlanması üçün çox ləzzətlidir. Və xatırlatmaq istəyirəm ki, hər səhərdə Masla Dobra yağları ilə şirin çay içəndə adamın ürəyinə həqiqətən də elə Masla Dobra yağları kimi yayılır. Masla Dobra yağları bilirsiniz, halal nimət, min bərəkət məhsuludur. Bütün supermarketlərdə var. Həm də hədiyəlidir. 5 kilo Masla Dobra yağı alacaqsınızsa üstündə 1 kilo. 2 kilo Masla Dobra yağları alacaqsınızsa üstündə yarım kilo. Yarım kilo Masla Dobra yağları alacaqsınızsa üstündə 250 qram sizin üçün hədiyədir. Ancaq marketlərdən yağ alanda hədiyələrinizi tələb edin. Çünki hədiyələr bütün marketlərə paylanılıbdır. Ona görə də hörmətli tamaşaçılarımız bu məsələdə diqqətli olun. Təşəkkürlər Masla Dobraya. Hə, qızım, bunun sirrini anam bilər. Mənim yeməklərimin dadlı və ləzzətli alınmasının sirri Masla Dobra'dır. Təşəkkürlər Masla Dobra'ya. Diqqət ekrana, əziz xanımlarımız, hörmətli bəylərimiz, sizə kondiyetdən danışmaq istəyirəm. Kondiyet kapsulaları sizi artıq çəkilərdən azad edir. Yəni, 2 ay müddətinə 811 kilo artıq çəkidən azad olunursunuz. Həm də sağlamcasına. Yeməkdən öncə bir kapsula qəbul edirsiniz gündə 3 dəfə, amma bol su ilə. Bu, sizin mədənizdə toxluq yaradır və bunun sayəsində də o artıq çəkilərdən, artıq pilərdən canınız qurtarır. Xatırlatmaq istəyirəm ki, kondiyetin bütün kapsulaları, yəni bitki tərkiblidir. Ona görə də orqanizm üçün heç bir qorxusu və fəsadı yoxdur. Hətta şəkərli diabetlər belə kondiyetdən asanlıqla istifadə edib
o artıq çəkidən azad ola bilərlər. Qan təzyiqini stabilləşdirir, ondan sonra mədə-bağırsağın gözəl çalışmasını tənzimləyir, saçın tökülməsini, üzün qırışmasını, dərinin qurumasının qarşısını alır, böyrəklərin yaxşı çalışması üçün faydalıdır. Bir sözlə, kondiyet sizi həm belə deyək, arıqladır, həm də müalicə edir. Təşəkkürlər kondiyetə. Və kondiyet alan müştərilərə kondiyetdən bir əl kremi də, yəni verilişimiz boyunca iki kondiyet sifariş eləyəcəksinizsə, bir əl kremi də kondiyetdən sizə hədiyədir. Təşəkkürlər kondiyetə. Hər zaman Hollywood ulduzlarına baxıb həsəd aparan xanımlar, artıq buna son. Sizə yeni bir sağlam, arıqladıcı məhsul olan kondiyeti təqdim edirik. Hər zaman sağlam formada qalmaq istəyən xanımlar, köməyinizə kondiyet çatacaq. Təbiyyatlardan sağlamlığa xeyirli olan kondiyet sizi tez bir zamanda əziyyət çəkmədən istədiyiniz görünüşə qovuşduracaq. Kondiyet sizə əsl Hollywood gözəlliyi bəxş edəcək. Kondiyet aclıq ehtiyacınızı ödəyib, sağlamlığınızı da qoruyacaq. Sağlam arıqlamaq başlıca şərtdir. Sağlam şəkildə arıqlamaq istəyənlər seçiminiz kondiyet olsun. Kondiyeti əldə etməyə tələsin baxımlı və gözəl xanımlar. Kondiyeti qəbul edin ki, həm ac qalmayasınız, həm də ki, arıqlayasınız. Amerikan kəndləri, qozağızı tinçləri Türkiyədən sonra artıq Azərbaycanda, Azərbaycanımızın kənd təsərrüfatında yeni bir layihə ilə qarşınızdayıq. Kənd təsərrüfatımızda yeni bir cığır açmaq üçün dünyada ən çox qoz istehsalçısı olan Amerika, Türkiyə və İranın əkdiyi kəndləri qozağızı tincini sizlər üçün qapınıza qədər gətiririk. Kəndləri qoz tinçləri müştərilərimizə sertifikat ilə bircə təqdim olunur və bitmədi. 100% məhsul qarantiyası və ikindən başlayaraq məhsula düşənə dək mütəxəssislərimiz tərəfindən ətraflı texniki məlumatlandırılma dəstəyimiz davam edəcək. Kəndləri qoz ağacı yerli qoz ağaclarımızdan fərqli olaraq əkinin ikinci ilindən məhsula düşür. 5 qat daha məhsullar, qabıq səthi daha nazik və yağlıq miqdarı daha çoxdur. Kəndləri qoz tinçlərini sifariş verməyə tələsin. 10 ədəd kəndləri qoz tinci sadəcə 139 manata. Azərbaycanın hər yerinə çatdırılma pulsuzdur və hər 10 kəndləri qoz tinci alana bir bal qayıtısı bizdən hədiyyə. Sifariş və məlumat üçün əlaqə nömrələrimizə zəng edin.
Ansamblımızdan əlaqə edə bilirsiniz də, hörmətli tamaşaçılarımız 050 ilə 321 61 53-dür. Bu arada İldar müəllim sizə Masazırdan Qurtuluş 93 yaşayış kompleksindən Nigar xanım, elə sizə də İlnarə xanıma da salam göndərir. Nigar xanımla bərabər oğlu Fərman da mən buradan salamlayıram. Hal-hazırda bizə baxırlar, öpürəm, bağrıma basıram gözəl anamızı. Allah ona ömür versin, sağlıqlı bir ömür. Təşəkkürlər diqqətləri üçün. Və ondan sonra mən buradan salamlarımı çatdırmaq istəyirəm. Əslində bir neçə gün bundan öncə təbriklərimi eləmişdim. Çünki dünya evinə qədəm qoyub, yeni ailə qurub. Əsəd bəy, mən buradan Əsədi də salamlayıram. Bütün işlərində uğurlar arzulayıram Əsədə, əziz dostlarımdan da. İldar müəllim, bir SMS-imiz gəlir sizin üçün, yazır tamaşaçımız ki, Samir bəy, başda olmaqla İldar bəy, salamlayıram. İldar bəyin yaxın dostu, qardaşı olan Saratov şəhərindən Sadiqdir sizə yazan İldardan bir ifa istəyirik. Sadiqdir dostlarımı, Saratovda olan tüm qardaşlarımı, Rəmzi dostum başda olmaqla hərdini salamlayıram. Sizə salamlayırıq. Daha bir SMS-imiz gəlir Qazaxıstanın Aktau şəhərindən Bəhruz yazır, göndərir bizə. Bəhruz, qardaşımızın doğum günü münasibətinə təbrik edirik. Vüsal, Ülfət, qardaşın adını yazır bizə. İlxan salamlayır bizi, yazır ki, Bəhruzun ad günüdür bu günləri. Aktaudan yazır bizə. Təşəkkürlər hər birinə. Eldar bəy, qonaq getməklə aramız necədir? Çox pis. Pis? Hə. Bəs qonaq qarşılamaqla? Çox yaxşım. Doğrudan deyirəm, səmimi deyirəm. Qonaq qarşılamaqla yaxşı. Pis nə baxımdan? Məncə, hər şey axırda gəlir, qəlbə bağlanır. Ki, məsələ, get gelməmək. Demirəm, biz demirəmək, biz çay da demirəm. Getmək sevmirsən ona? Heç. Amma qonaq qəbul edəmək sevmirəm. Bütün qonu məqərəbə də baxır. Bəlkə də nəsildə ən gedişli gəlişli etkisləri. İstər kənd, Yəni, evin gedişli gəlişdir. Həyəm bir şey. Xoşum gəlir ki, bana xoşum gəlir, hə. Bilirsiniz, xoşum gəlir ki, əgər onu qazanmışam, da doğrudan qəlblərində sayırlar ki, evdən gələk getirmək olar, nə xoşum əhəm təbii. Aha. Elə sən var anəcədə qonaq getirməklə, qarşılamaqla? Çox həyəla. Ürəyim girdi, mən qonaq çağırsınlar. Özdə hər gün qonaq tutayım. Hər gün mən qonaq çağırırlar. Görün, nədir ki, mən buradan İrana qonaq getmişəm, mən ora qonaq çağırmışam. Bir ildir çağırırlar, birdim gələcəm, gələcəm. Axır ki, özümdə bir qiriyyət toplayıb, bir ildən sonra getdim. Getməyi sevirsən. Hə, çox sevirəm. Yəni, hava yeməyi xoşlayırsan, belə başa düşdüm, hə? Əlbəttə. Bəs hazırlamağı necə? Çox xoşlayıram, çox. Bəs hazırlamağı necə? Evimə də qonaq gələndə çox sevirəm ki, bizə qonaq gəlsinlər. Özdə gələnlər də mənim tərif üçün demirəm, əl qabiliyyətim çox gözəldir. Bizə gələnlər hamısı deyir ki, gedirik elinərə gilə, ağzımız dada gələcək. Doğrudan belədir. O qədər gözəl, yəni özümü öldürürəm də, nə bacaramsa hamısını dizməliyəm ortalığa ki, mənim evimə gələn qonaq razı getir. Belə dekorundan tutmuş, hər bir şeyinə qədər gözəl olmalıdır. Və İlnarənin anası yerindən olmuşam dəfələrin evlərində çox qonaq pərverdilər, olduqca qonaq pərverdilər. Və anasının güzəl əl qabiliyyəti var. Ana evi bilirəm ki, ana evin bilirəm ki, qonaq qaralıdır, gəlirli, gedirlidir. Səfər mənim, sən aran nətərdə qonaq qarşılamaqla? Mikrofonu ver Səfərə. Qonaqlarım sana salamlayıram. Mən özüm qonaqpərvərəm, qonaqla girməyə başlayam. Özüm qonaqla qaralıyam. Axı, sənə qonaq getmirsən, yoxsa qonaq qəbul eləmişsən? Qonaq qəbul eləmişsən. Qonaq qəbul eləmişsən. Asan gələk o qonaq. Sən olmayasan, Samir. Hə? Özü də olub mənə qonaq. Hə, özüm olmuşam onlarda, qonaq olmuşam, ayıq. Amma Hasan gələk, axıncaq isə mənə. Axıncaq isə gələk. Gələk, haradasa üç gün bunlar əvvəl. Adın var ki, amma İldar müəllim, qonaq sevinir, deyir, nə var, qonaq? Yox, mən doğrudan qonaq sevirəm. Bizə adətən gələnlər qohum əqrəbədir. Yəni, bir də uzaqdan gələn evimə uyğun olan dostlar olur, oldur, dəvət edirəm. Amma başqa yerdə qarşılayıram, bir çox yerdə. Amma əsas adətən bizə gələn qohum əqrəb olur.
Mən qohum əqrəbələrimi də çox istəyirəm. İki bir 95% çox istəyirəm. Yəni istiqandılar çoxdur, mehribanlar çoxdur. 5 günlük dünyada da niyə də çəkilməsin? Niyə də Qazaxdan, Aqstafadan, Gəncədən, Qoyundan düşərsə, ya Maşınlı rayonu çatanda niyə bizim evin adını çəkilməsin? Əgər gəlirlərsə nə yaxşı? Samir, əgər bir evdə səni görmək istəyirlərsə, deməli sən o hörməti qazanıbsan. Mən səni inandırım ki, mən öz rayonumuza gedirəm Şəmkirə. Çox gec-gec gedirəm də, olur ki, ildə bir dəfə gedirəm. Və orada mənim əmim uşaqları var, dayım uşaqları, uzaq qohumlarımız var. Mən kimin evinə getməsəm, o adam sonra məndən incir ki, mən səni dəfələrlə çağırdım, niyə gəlmədim? Azərbaycanın hər yeri qonaqpərvərdə, Şəmkir də cümlədən qonaqpərvərdə. Bəli, çox qonaqpərvərdə, Şəmkirimizə də buradan çox çox salamlar. Üzlü qonaqlar da var, üzsüz qonaqlarımız da var, əli dolu qonaqlarımız var, əli boş qonaqlarımız var. Yox, arzu olunmayan qonaqlar var. Çağrılmamış qonaqlarımız var, yersiz gələn qonaqlarımız var, vaxtsız gələn qonaqlarımız var ki, adam ürəyi istəmir, bir də gördün ki, tullana-tullana gəlir. Xeyir deyilmə, xoş gəlmişsən. Yox, elə insan var ki, o gecə saat 3-də də sənin evə qonaq gəlsə, adam ürəyi gedir, deyilsən, gəlir, durma, gəl. Amma elə insan var ki, o vaxtında da gəlsə, sən onu istəmirsən. Məsələn, elə qonaq olan deyirəm ki, evdə yoxam, xahiş edirəm, başqa yerdəyəm. Bir bahanə eləsinəm ki, onun yolundan döndürəm. Məni Saratovdan Sadiq salam göndərmişdər. Siz inanırsınız ki, onların qonaqpərvərinin dərdindən gedən bir əmrəm. Mən 3 günlük onlarla deyirəm, qardaş, mənim 3 gün vaxtıma, bir həftə buraxmırlar. 3 günlə sənə 30 kilo kökəlini göndərirlər. Bir həftə buraxmırlar, sonra incirlər gözlük. Və mən İrandan 2 kilo kökəlib gəlmişəm. Bir həftə buraxalar. İrandan? 2 kilo kökəlib gəlmişəm. Ne olar, düyüdən çox istifadə edirlər. Heç düyü yemədim, inanırsan. O qədər gözəl yeməklər pişirirlər ki, bura ana, inan, o qədər gözəl yeməklər elirdi ki, mən onu yeməyə bilmirdim də. Mən də buranı bağrıma basıram. Mən də Culfada çox əziz, dəyərli dostlarım var. İsmail bəy, Fatimə xanım. Onlar mənim çox yaxınlarımdılar. Bacı qardaşlarım var orada. Mən salamlayıram. Reklamlarımızın vaxtı da. Reklamlar öncə mən istəyirəm səfiyyardan telefon nömrəsini xatırladım. 050 ilə 321 6153 əlaqə telefonu. İnara, bundan sonra kondiyet al istifadə elə. Sən məncə kondiyetə ehtiyacın var. 11 kilo arıqlamalısan. Mən elə bildim, sən mənə hədiyə verəsən. Aha, qurbandır sənə kondiyet. Kondiyet gündə 3 dəfə yeməkdən qabaq atılır, Eldar müəllim. Mədədə toxluq yaradır. Və bu toxluğun nəticəsində də 11 kilo artıq çəkidən azad olursan. Mənə elə gəlir ki, kondiyetdən istifadə etmək lazımdır. Təşəkkürlər kondiyetə. Buyurun, zəng vurun, əlaqə saxlayın. Hələ ki, sənə ehtiyac yoxdur. Və Eldar müəllim, Qazaxda qoz ağacı əkdirmək istəyirsinizsə, Səfiyar müəllim, elə siz də Göyçayda bilirəm ki, sənin hektarlarla yerin var. Qoz ağaçları əkin. Aha. 1 metrə, 1 metrə yarım hündürlüyündə olan qoz ağaçları da qozun şitilləridir. Bəli, Türkiyədən gətirilir Azərbaycana. Bax, belə deyilsən, indi reklam çarxında görəcək tamaşaçılarımız o dəqiqə qırılır. 2 ilə məhsuldarlığı ortaya çıxır, yəni qoz bar verir. Yəni əkin, başqa ağaçlara nisbətən bilirsiniz ki, doğrudan mən axtarıram onu. Müsibət bir şeydir, qoz ağaçları sifariş verin. Eldar Ələkbərovdan qurban, ifamız olsun, sonra birbaşa reklamlara ayrılaq. Olsun, eybi yox. Eldar müəllimin ifası ilə davam eləyək. Ardınca birbaşa... Gözüstanlılardan, Gədəbəylilərdən, Gəncəlilərdən xahişidir ki, aşıq musiqisi. Aşıq havası. Eşidək. Və ardınca da birbaşa reklamlara ayrılacaq. Thank you.
iki yatanı bilmirəm ay dər dinarım ay dər dinarım ay dər lambalar indi neyləyim ki yatanı harda hamam görmüşsünüz.
Bəli, səhv eşitmədiniz. Nərman Nərmanov rayonu Ağa Nimətullah küçəsində yerləşən Şah Abbas hamamına gedin, əziz bəylərimiz. Sadəcə 10-cu manata təsəvvürünüzə gətirə bilməyəcəyiniz dərəcədə istirahət edirsiniz. Masajçılar bir yanda, kisəçilər o bir yanda. Sonra milli çay dəstgahı, bundan əlavə bankiya qədər sizin belinizdə olurlar. Oynaq ağrılarından əziyyət çəkənlər üçün orada xüsusi bir duz otaqları yaradılıb ki, Naxçıvana getməyə yəni ehtiyac qalmır. Həmin o duz dağı məhz elə bax bu hamamda xüsusi kabinetdə, xüsusi bir otaqda yaradılıbdır. Bir sözlə, məşhur Üzeyir Hacıbəyovun olmasın, boğulsun o hamam səhnəsi ki var idi operattasında. Həmin hamamı Şah Abbas hamamında sizə təqdim edirlər. Gedib görmək lazım. Yox, gedib istirahat etmək lazımdır. Təşəkkürlər Şah Abbas hamamına. Bəli, əziz tamaşaçılarımız, Höfsan İstirahət Mərkəzi haqqında sizə məlumat vermək istəyirəm. Höfsan İstirahət Mərkəzi yenicə istifadəyə verilib. Hörmətli Höfsanlılar və belə deyək də elə hörmətli bəylərimiz deyim. Höfsan İstirahət Mərkəzində elə Höfsan hamamına getməyə dəyər. İstədiyiniz qulluq məhz bu ünvandadır. Masajçılar, kisəçilər, bundan əlavə sübürgə vuranlar, belə banka qoyanlar, nə bilmi, hamamda nə lazımdırsa, sadəcə, bax, bunların hamısı Höfsan İstirahət Mərkəzindədir. Və mən danışmaq istəyirəm sizə duz otağından. Adətən oynaq reumatizma və sümük ağrılarından əziyyət çəkən insanlarımız bəzən Naxçıvan Muxtar Respublikasındakı o duz dağına gedirdilər. Artıq getməyə ehtiyac yoxdur. Vaxta qənaət, pula qənaət edərək siz Höfsan İstirahət Mərkəzinə gedirsiniz. Oradakı bax, bütün bu sizə təqdim olunan qulluqlardan yararlanırsınız. Təşəkkür edirik. Bir sözlə söyləyim ki, narahat olmayın. Qiymətlər çox ucuzdur. 10-cu manata bütün xidmətlərdən istifadə edə bilirsiniz. Təşəkkürlər Höfsan İstirahət Mərkəzinə. Höfsan İstirahət Mərkəzinə. Yəni, haradasan? Şah Abbas hamamında. Buyur. Qardaşımız da hamamında. Yaxşı, onda sənə də istirahətdə, bizə də istirahət. Şah Abbas hamamı. Ünvan Nərman Nərmanov rayonu, Ağa Nimətullah küçəsi 20. Höfsan İstirahət Mərkəzi. Ünvan Höfsan qəsəbəsi, sahil yanı 36. Höfsan İstirahət Mərkəzindəki bu hamamın bambaşqa ləzzəti var. Gəlməyiniz məsləhətdir. Gələrsiz, görərsiz. Ölü gələn diri gedər hamamda. Bəli, əsəl masaslar, soracaqsınız ki, bunlar nədir belə, bu qozlar nədir belə? Bu qozlar artıq Azərbaycandadır. Amerika, Yaponiya, Çin, İran, Türkiyə, bir sıra nəhəng dövlətlərimizdə artıq bu qozları yetişdirməyə başlayıblar. Bu qozların şitilləri artıq Azərbaycandadır. Toptan pərakəndə kimlər almaq istəyirsə, buyurub aşağıda gördükləri nömrələrlə bizimlə əlaqə saxlaya bilərlər. Xatırlatmaq istəyirəm ki, bu qozlar 2 il müddətinə 25-30 kilo məhsul verir. 2 ildən sonra artıq bu məhsuldarlıq olur 35-40 kilo, 3-cü ildə olur 50-55, hətta 60 kilo. Yəni, belə-belə ilbəil məhsuldarlığını artırır. Yağlılığına söz ola bilməz və ən əlverişli tərəflərindən biri də ondan ibarətdir ki, bax, bu qozlar bu qaydada, baxın, çox asanlıqla yəni qırılır. Bax, bu qaydada qırılır və içində də buyurun,
əziz tamaşaçılarımız. Baxın. Bax bu qaydada qozları sizdə həyətliyəni sahənizdən dərə bilərsiniz. Sadəcə zəng eləməyiniz lazımdır. Zəng eləyəsiniz ki, bu şitilləri sizə təqdim eləsinlər və siz həyətliyəni sahələrinizdə, nə bilim, boş torpaq sahələrinizdə artıq qoz yetişdirəsiniz, qoz ağaçlarını yetişdirəsiniz. Çünki qoz qaldıqca qızıla dönür. Təşəkkürlər. Amerikan kəndləri, qoz ağacı tinçləri Türkiyədən sonra artıq Azərbaycanda. Azərbaycanımızın kənd təsərrüfatında yeni bir layihə ilə qarşınızdayıq. Kənd təsərrüfatımızda yeni bir cığır açmaq üçün dünyada ən çox qoz istehsalçısı olan Amerika, Türkiyə və İranın əkdiyi kəndləri qoz ağacı tincini sizlər üçün qapınıza qədər gətiririk. Kəndləri qoz tinçləri müştərilərimizə sertifikat ilə birgə təqdim olunur və bitmədi. 100% məhsul qarantiyası və ekindən başlayaraq məhsula düşənə dək mütəxəssislərimiz tərəfindən ətraflı texniki məlumatlandırılma dəstəyimiz davam edəcək. Kəndləri qoz ağacı yerli qoz ağaclarımızdan fərqli olaraq əkinin ikinci ilindən məhsula düşür. 5 qat daha məhsullar, qabıq səthi daha nazik və yağlıq miqdarı daha çoxdur. Kəndləri qoz tinçlərini sifariş verməyə tələsin. O nədəl kəndləri qoz tinci sadəcə 139 manata. Azərbaycanın hər yerinə çatdırılma pulsuzdur və hər 10 kəndləri qoz tinci alana bir bağ qayıtısı bizdən hədiyə. Sifariş və məlumat üçün əlaqə nömrələrimizə zəng edin. Hörmətli tamaşaçılarımız, sizə rekord günəbaxan tumlarından danışmaq istəyirəm. Azərbaycanımızın tər-tər bölgəsində yetişdirilən rekord günəbaxan tumları dadına, ləzzətinə, keyfiyyətinə görə digər günəbaxan tumlarından seçilir. Və rekord tək bununla seçilmir. Rekordun bütün paketlərində hədiyələr var. 10 manatdan 100 manata qədər əskinazların 4-ə bölünmüş kopyaları yerləşdirilib həmin paketlərin içərisinə sadəcə toplayıb qazanmaq lazımdır. Bunu da qoyuram bir qırağa, bir-birindən qiymətli məişət avadanlıqlarının kuponlarını da siz rekordun günə baxan tumlarının paketlərində görə bilərsiniz. Əldəymədən yüksək texnologiya ilə qablaşdırılıb, sizə təqdim olunan rekord günə baxan tumlarını Azərbaycanımızın bütün bölgələrindən supermarketlərdən xəbər alın. Xəbər alın ki, siz də qazanc qazananlardan olasınız. Schumacher! Gəldim də. Yes! Bu da zancın təzə rekord. Rekorda qalsa, rekordu mən vururam, bəyatam, bax! Rekord tumları hədiyələrlə dolu. 20-lik. Velisəbit. Silk plaster. Hörmətli tamaşaçılarımız, sizi silk plaster ilə tanış etmək istəyirəm. Silk plaster nədir? Baxın, bunlar maye divar aboylarıdırlar, maye divar örtükləridirlər. Hər rəngi var, hər çeşidi var. Xatırlatmaq istəyirəm ki, tərkibi 99% barama ipəyinin lifləridir. Baxın. Və kleydən ibarətdir. Bu gördüyünüz, bax bu maddəni su ilə, 6 litrə su ilə qarışdırırsınız. Maye halına gəldikdən sonra başqa paketlərə yığıb 9-11 saat gözləyirik. Orada şişdikdən sonra, yəni özünə gəldikdən sonra rahatçasına götürüb divarlarımıza vura bilirik. Bunun əsas üstün cəhətləri ondan ibarətdir ki, divarın künc tərəfləri qaralmır, göyərmir. Bunu divara çəkəndə xətlər görsənmir. Adətən həyət evlərində tamaşaçılarımız belə deyək də divarların rütubətli, nəmişli olmasından hər zaman giley-güzarlı olublar. Amma silk plaster istifadə edəndən sonra siz bax bu narahatçılığa son qoyacaqsınız. Hər yerdə, yəni aboy satılan hər bir yerdə silk plasterin bu maye divar aboyları var. Sadəcə soruşmaq lazımdır. Qiyməti 10 manatdan başlayır və bunu da vurğulamaq istəyirəm ki, bazarda saxta mal var. Siz silk plasteri alanda sertifikat tələb edin ki, bu həqiqətən də silk plaster məhsuludur. Bax belə, təşəkkürlər silk plasterə. Qoy eviniz silk plasterlə, silk plasterin rəngarəng maye divar örtükləri ilə gözəlləşsin.
Son dövrlərin ən maraqlı interyer elementi olan Silk Plaster maya boyları daha geniş çeşiddə xidmətinizdədir. Maya divar boyu evinizi zövqünüzə uyğun dizayn etmək üçün ən əlverişli vasitədir. Uzun ömürlü, sərfəli, gigiyenik, yanğın və rütubətə davamlı, isti və səs izolyasiyalı. Avropa sertifikatlıdır. Zədələndiyinə asanlıqla bərpa olunur. Toz və ləkə saxlamır. Qiyməti digər boylardan daha ucuzdur. Silk Plaster. Hörmətli xanımlarımız, hörmətli bəylərimiz, Masla Dobra yağlarından danışmaq istəyirəm sizə. Bütün supermarketlərdən xəbər alın. Masla Dobra yağları yeməklərin, şirniyyatların hazırlanması üçün çox ləzzətlidir. Və xatırlatmaq istəyirəm ki, hər səhərdə Masla Dobra yağları ilə şirin çay içəndə adamın ürəyini həqiqətən də elə Masla Dobra yağları kimi yayılır. Masla Dobra yağları bilirsiniz, halal nimət, min bərəkət məhsuludur. Bütün supermarketlərdə var. Həm də hədiyəlidir. 5 kilo Masla Dobra yağı alacaqsınızsa üstündə 1 kilo. 2 kilo Masla Dobra yağları alacaqsınızsa üstündə yarım kilo. Yarım kilo Masla Dobra yağları alacaqsınızsa üstündə 250 qram sizin üçün hədiyədir. Ancaq marketlərdən yağ alanda hədiyələrinizi tələb edin. Çünki hədiyələr bütün marketlərə paylanılıbdır. Ona görə də hörmətli tamaşaçılarımız bu məsələdə diqqətli olun. Təşəkkürlər Masla Dobraya. Ay qızım, bunun sirrini anam bilər. Mənim yeməklərimin dadlı və ləzzətli alınmasının sirri Masla Dobraya'dır. Mənim qədər bu dünyada səni heç kim... Təşəkkürlər Masla Dobraya. Diqqət ekrana, əziz xanımlarımız, hörmətli bəylərimiz, sizə kondiyetdən danışmaq istəyirəm. Kondiyet kapsulaları sizi artıq çəkilərdən azad edir. Yəni, 2 ay müddətinə 811 kilo artıq çəkidən azad olunursunuz, həm də sağlamcasına. Yeməkdən öncə bir kapsula qəbul edirsiniz gündə 3 dəfə, amma bol su ilə. Bu, sizin mədənizdə toxluq yaradır və bunun sayəsində də o artıq çəkilərdən, artıq piylərdən canınız qurtarır. Xatırlatmaq istəyirəm ki, kondiyetin bütün kapsulaları, yəni bitki tərkiblidir. Ona görə də orqanizm üçün heç bir qorxusu və fəsadı yoxdur. Hətta şəkərli diabetlər belə kondiyetdən asanlıqla istifadə edib o artıq çəkidən azad ola bilərlər. Qan təzyiqini stabilləşdirir, ondan sonra mədə-bağırsağın gözəl çalışmasını tənzimləyir, saçın tökülməsini, üzün qırışmasını, dərinin qurumasının qarşısını alır, böyrəklərin yaxşı çalışması üçün faydalıdır. Bir sözlə, kondiyet sizi həm, belə deyək, arıqladır, həm də müalicə edir. Təşəkkürlər kondiyetə. Və kondiyet alan müştərilərə kondiyetdən bir əl kremi də, yəni verilişimiz boyunca iki kondiyet sifariş eləyəcəksinizsə, bir əl kremi də kondiyetdən sizə hədiyədir. Təşəkkürlər kondiyetə. Hər zaman Hollywood ulduzlarına baxıb həsəd aparan xanımlar, artıq buna son. Sizə yeni bir sağlam, arıqladıcı məhsul olan kondiyeti təqdim edirik. Hər zaman sağlam formada qalmaq istəyən xanımlar, köməyinizə kondiyet çatacaq. Təbiyyatlardan sağlamlığa xeyirli olan kondiyet sizi tez bir zamanda əziyyət çəkmədən istədiyiniz görünüşə qovuşduracaq. Kondiyet sizə əsl Hollywood gözəlliyi bəxş edəcək. Kondiyet aclıq ehtiyacınızı ödəyib, sağlamlığınızı da qoruyacaq. Sağlam arıqlamaq başlıca şərtdir. Sağlam şəkildə arıqlamaq istəyənlər seçiminiz kondiyet olsun. Kondiyeti əldə etməyə tələsin baxımlı və gözəl xanımlar. Kondiyeti qəbul edin ki, həm ac qalmayasınız, həm də ki, arıqlayasınız. Amerikan kəndləri, qozağızı tinçləri Türkiyədən sonra artıq Azərbaycanda. Azərbaycanımızın kənd təsərrüfatında yeni bir layihə ilə qarşınızdayıq.
Kənd təsərrüfatımızda yeni bir zığır açmaq üçün dünyada ən çox qoz istehsalçısı olan Amerika, Türkiyə və İranın əkdiyi kəndləri qoz ağacı tincini sizlər üçün qapınıza qədər gətiririk. Kəndləri qoz tincləri müştərilərimizə sertifikatı ilə birgə təqdim olunur və bitmədi. 100% məhsul garantiyası və ikindən başlayaraq məhsula düşənə dək mütəxəssislərimiz tərəfindən ətraflı texniki məlumatlandırılma dəstəyimiz davam edəcək. Kəndləri qoz ağacı yerli qoz ağaclarımızdan fərqli olaraq əkinin ikinci ilindən məhsula düşür. 5 qat daha məhsullar, qabıq səthi daha nazik və yağlıq miqdarı daha çoxdur. Kəndləri qoz tinclərini sifariş verməyə tələsin. 10 ədəd kəndləri qoz tinci sadəcə 139 manata. Azərbaycanın hər yerinə çatdırılma pulsuzdur və hər 10 kəndləri qoz tinci alana bir bağ qayıtısı bizdən hədiyyə. Sifariş və məlumat üçün əlaqə nömrələrimizə zəng edin. Davam edirik ki, əsaslarımız çox qısa bir reklam aramız oldu. Xatırlatmaq istəyirəm ki, Masla Dobra Yağlarının, Şah Abbas Hamamının, Höfsan İstirahət Mərkəzinin, Kondiyetin, Silikplasterin, Maya Divar Örtüklərinin, Rekordun Dadlı Ləzzətli Günəbaxan Tumlarının, Avesta Qrupun sponsorluğu ilə proqramımızı izləyirsiniz. Bu arada reklamlar arası, Elnar xanımın anası Maniya xanım məni yığdı. Dedi ki, Elnar müəllim, mahnı oxuyanda onsuz deyir, onu çox istəyirdim. Bugünü laf çox istədim deyir. Kövrəldi deyir mən ifa. Mən buradan öpürəm Maniya xanımın əllərindən. Sonra bizim əməkdaşımız Səadət xanım Arif qızı bilirsiniz ki, Dünya Televiziyasının müəyyən çəkiliş komandaları var ki, onlar Rusiyadan verilişlərini hazırlayıb Azərbaycana göndərirlər. Səadətə salam Azərbaycan. Salam, salam Azərbaycan proqramı və bizim yeni il çəkilişlərimizi də Rusiyada olan müəyyən görüntülərimiz olacaq. İndidən söyləmək istəmirəm. Səadət xanıma çox təşəkkür edirəm ki, mənim təklifimi qəbul edib dayanmadan Rusiyanın dörd bir yanından görüntülər çəkir və bizim əməkdaşlarımıza göndərir. Sadəcə hər şeyə görə sənə təşəkkür edirəm, mənim gözəl bacım, həmkarım. Eldar müəllim, qonaq olubmu ki, yəni həqiqətən də onun gəlişi ailənizdə belə hər kəsin kefinə soğan doğrayıb? Valla... Bir də qonaq var. Qohumlardan biləsi var ki, gələndə kefinizə soğan doğranılır. Kişilər onu hiss eləmir axı, onu qadınlar hiss eləyir. Kişilər hiss eləyir, hiss eləyir. Bilirsiniz nə tərdi? O Hüseyin Arif, həndə deyir, Hüseyin Arif Allah rəhmət eləsin, Baməzin şahı olub axı. Deyir, nə deyirsən, deyir, hə, olub-olub. Nə söhbət edirsən, deyir, hə, olub-olub. Arası da zarafa deyir. Onun sözü olmasın, amma belə götürəndə olub. Mən onu da ailə qurmam, bütün uşaq idim. İstəmirəm, açıqlayam, amma olub. Olub. Gələndə keyfinizə soğanlar. Yenə bu gəldi. Belə olur, məsəl üçün. Elnarə. O qədər olub. Yəni, efir xatırına deyim ki, olub. O qədər olub. O qədər olub. Valla, o qədər xoşa gəlməyən qonaqlar olur ki. Görürsən, xoşa gəlməyən qonaqlar özləri hiss eləmirlər ki, bunu bu ailədə istəmirlər. Mən ora niyə gedim? Bilirlər ki, xoşa gəlməyən... Bilərəkdən gəlir qan qaraltmağa. Mən məsələn, qonaq getmişəm, hiss eləmişəm ki, mən həssas adamam, çox həssasam. Hiss eləmişəm ki, ev yəsi yeməyə hazırlayanda ürəyində deyinəcək. Ucaq onu tutmuşam. Deymişəm ki, yox, mən... Çürək yeməyəcəm, gedirəm. Acımdan ölmüşəm 2 saatdən, amma yeməmişəm. Yox, olub da oradan olub. Amma elə insanlar da var ki, baxırsan, yeməyə yerin yoxdur. O qədər səmimi qəbul ediblər ki, yox, yemək mümkündür. Bir də görmüşəm, sıfır açılıb. Məsələn, ailə də var ki, qonağı çox. Məsələn, mən də özümü tərifləmirəm. Mən də çox istəyirəm ki, kimsə gəlsin, geçsin. Demirəm, bu sırf qohumlardan ibarət. Çünki mənim çox yaxşı, sizdən yaxşı olmasın, dəyərli dostlarım var. Demirəm ki, mənim tək qoyublar, o gedir, bu gəlir. Özü də ailəvi. Bu gedir, o gəlir, o gedir, bu gəlir. Öyrəşmişik, gəlməyəndə də adam darxır. Qonaqdan qabaq onun ruzisi gəlir. Özlərinə ruzi gətirən qonaqlar da olur, özlərinə ruzi aparan qonaqlar da olur. Gətirənlər daha çox olur. Də olur, hə? Mənim bir rəfiqəm var, aktris adaşım Elnarə. O bizə qızı ilə gələndə, qızı mənim qızımla padruqada, özü də mənlə. Bilirsən də, muskomediya aktrisasın. Bəli, keçən həftələrdə qonağın idi. O bizə gələndə çox qəlbi bir abu-hava yaradır. Deyir, televizor söndür, heç kim danışmasın, başımı səs götürmür və yerim belə olmalı. Deyirəm, səhər ucu mənə o həddə çatdırır ki, durum qapını açıram, deyirəm ki, davay, qızımı da
götür, yaxşı yol sənə. Aha, demək onun belə kaprizləri var. Səfiyar, Səfiyar Bal. Nömrəni yazırıq, biz Eldar müəllimdən bir ifamız təqdim edəcəyik. Səfiyar, telefonu axtaranlar var, arayanlar var. Deməli, bizim bu Səfiyar Bal'la ailə qurmaq, əlaqə saxlamaq istəyənlər 050 ilə 321 61 53 nömrəsindən əlaqə saxlasınlar. Biz bu günləri qonaqlıqdan danışırıq ümumilikdə götürəndə. Eldar Ələkbərovdan bir ifamız olsun mənə söyləyirlər. Rejissorumuz 050 ilə 321 61 53. Aha. Dinəndən olub. Alt geri var idi onun dinən. Keki amma eşitmədi, amma eşitdi. Sverdlovskdan bu gün bizə yazıb göndərirlər. Cavid bəyin qızı ayanın bir yaşı tamam olur. Bu münasibətlə bütün komandamız onu təbrik edir. Həm də Səfiyar Bal. Eldar müəllimdən bir ifamız var. Qəlbimdə qəm, gözümdə yaş olacaq. Tamam, ardınca birbaşa reklamlar ayrılacaq. Sonra yenə də davam edəcək. Buyur, Eldar Ələk.
gözümde yaş olasa de harda hamam görmüşsünüz. Bəli, səhv eşitmədiniz. Nərman Nərmanov rayonu Ağa Nimətullah küçəsində yerləşən Şah Abbas hamamına gedin, əziz bəylərimiz. Sadəcə 10 manata təsəvvürünüzə gətirə bilməyəcəyiniz dərəcədə istirahət edirsiniz. Masajçılar bir yanda, kisəçilər o bir yanda. Sonra milli çay dəstgahı. Bundan əlavə bankiya qədər sizin belini oynaq ağrılarından əziyyət çəkənlər üçün orada xüsusi bir duz otaqları yaradılıb ki, Naxçıvana getməyə, yəni ehtiyac qalmır. Həmin o duz dağı məhz elə bax bu hamamda xüsusi kabinetdə, xüsusi bir otaqda yaradılıbdır. Bir sözlə, məşhur Üzeyir Hacıbəyovun olmasın, bu olsun o hamam səhnəsi ki var idi operattasında. Həmin hamamı Şah Abbas hamamında sizə təqdim edirlər. Gedib görmək lazım. Yox, gedib istirahat etmək lazımdır. Təşəkkürlər Şah Abbas hamamına. Bəli, əziz tamaşaçılarımız, Höfsan İstirahət Mərkəzi haqqında sizə məlumat vermək istəyirəm. Höfsan İstirahət Mərkəzi yenicə istifadəyə verilib. Hörmətli Höfsanlılar və belə deyək də elə hörmətli bəylərimiz deyim. Höfsan İstirahət Mərkəzində elə Höfsan hamamına getməyə dəyər. İstədiyiniz qulluq məhz bu ünvandadır. Masajçılar, kisəçilər, bundan əlavə sübürgə vuranlar, belə banka qoyanlar, nə bilmi, hamamda nə lazımdırsa, sadəcə, bax, bunların hamısı Höfsan İstirahət Mərkəzindədir. Və mən danışmaq istəyirəm sizə duz otağından. Adətən oynaq reumatizma və sümük ağrılarından əziyyət çəkən insanlarımız bəzən Naxçıvan Muxtar Respublikasındakı o duz dağına gedirdilər. Artıq getməyə ehtiyac yoxdur. Vaxta qənaət, pula qənaət edərək siz Höfsan İstirahət Mərkəzinə gedirsiniz. Oradakı bax, bütün bu sizə təqdim olunan qulluqlardan yararlanırsınız. Təşəkkür edirik. Bir sözlə söyləyim ki, narahat olmayın. Qiymətlər çox ucuzdur. 10 manata bütün xidmətlərdən istifadə edə bilirsiniz. Təşəkkürlər Höfsan İstirahət Mərkəzinə. Höfsan İstirahət Mərkəzinə. Yəni, haradasan? Şah Abbas hamamında. Buyur. Qardaşımız da hamamında. Yaxşı, onda sənə də istirahət də, bizə də istirahət. Şah Abbas hamamı. Ünvan Nərman Nərmanov rayonu, Ağa Nimətullah küçəsi 20. Höfsan İstirahət Mərkəzi. Ünvan Höfsan qəsəbəsi, sahil yanı 36. Höfsan İstirahət Mərkəzindəki bu hamamın bambaşqa ləzzəti var. Gəlməyiniz məsləhətdir. Gələrsiz, görərsiz. Ölü gələn diri gedər hamamda. Dələ,
sizin masaslar soracaksınız ki bunlar nedir belə, bu qozlar nedir belə? Bu qozlar artık Azerbaycan'da da, Amerika, Japonya, Çin, İran, Türkiyə, bir sıra nəhəng dövlətlərimizdə artık bu qozları yetiştirməyə başlayıblar. Bu qozların ştilləri artık Azerbaycandadır. Toptan pərakəndə kimler almaq istəyirsə, buyurub aşağıda gördükləri nömrələrlə bizimlə əlaqə saxlaya bilərlər. Xatırlatmaq istəyirəm ki, bu qozlar 2 il müddətinə 25-30 kilo məhsul verir. 2 ildən sonra artıq bu məhsuldarlıq olur 35-40 kilo, 3-cü ildə olur 50-55, hətta 60 kilo. Yəni, belə-belə ilbəil məhsuldarlığını artırır. Yağlılığına söz ola bilməz və ən əlverişli tərəflərindən biri də ondan ibarətdir ki, bax, bu qozlar bu qaydada, baxın, çox asanlıqla yəni qırılır. Bax, bu qaydada qırılır və içində də buyurun, əziz tamaşaçılarımız baxın, bax, bu qaydada qozları sizdə həyət yanı sahənizdən dərə bilərsiniz. Sadəcə zəng eləməyiniz lazımdır. Zəng eləyəsiniz ki, bu ştilləri sizə təqdim eləsinlər və siz həyət yani sahələrinizdə, nə bilim, boş torpaq sahələrinizdə artıq qoz yetişdirəsiniz, qoz ağaçlarını yetişdirəsiniz. Çünki qoz qaldıqca qızıla dönür. Təşəkkürlər. Amerikan kəndləri, qoz ağacı tinçləri Türkiyədən sonra artıq Azərbaycanda. Azərbaycanımızın kənd təsərrüfatında yeni bir layihə ilə qarşınızdayıq. Kənd təsərrüfatımızda yeni bir cığır açmaq üçün dünyada ən çox qoz istehsalçısı olan Amerika, Türkiyə və İranın əkdiyi kəndləri qoz ağacı tincini sizlər üçün qapınıza qədər gətiririk. Kəndləri qoz tinçləri müştərilərimizə sertifikatı ilə birgə təqdim olunur və bitmədi. 100% məhsul garantiyası və ikindən başlayaraq məhsula düşənədək mütəxəssislərimiz tərəfindən ətraflı texniki məlumatlandırılma dəstəyimiz davam edəcək. Kəndləri qoz ağacı yerli qoz ağaclarımızdan fərqli olaraq əkinin ikinci ilindən məhsula düşür. 5 qat daha məhsullar, qabıq səthi daha nazik və yağlıq miqdarı daha çoxdur. Kəndləri qoz tinçlərini sifariş verməyə tələsin. 10 ədəd kəndləri qoz tinci sadəcə 139 manata. Azərbaycanın hər yerinə çatdırılma pulsuzdur və hər 10 kəndləri qoz tinci alana bir bağ qayıtısı bizdən hədiyə. Sifariş və məlumat üçün əlaqə nömrələrimizə zəng edin. Hörmətli tamaşaçılarımız, sizə rekord günə baxan tumlarından danışmaq istəyirəm. Azərbaycanımızın tər-tər bölgəsində yetişdirilən rekord günə baxan tumları dadına, ləzzətinə, keyfiyyətinə görə digər günə baxan tumlarından seçilir. Və rekord tək bununla seçilmir. Rekordun bütün paketlərində hədiyələr var. 10 manatdan 100 manata qədər əskinazların 4-ə bölünmüş kopyaları yerləşdirilib həmin paketlərin içərisinə sadəcə toplayıb qazanmaq lazımdır. Bunu da qoyuram bir qırağa, bir-birindən qiymətli məişət avadanlıqlarının kuponlarını da siz rekordun günə baxan tumlarının paketlərində görə bilərsiniz. Əl dəymədən yüksək texnologiya ilə qablaşdırılıb, sizə təqdim olunan rekord günə baxan tumlarını Azərbaycanımızın bütün bölgələrindən supermarketlərdən xəbər alın. Xəbər alın ki, siz də qazanc qazananlardan olasınız. Schumacher! Gəlirəm də. Yes! Bu da zancın təzə rekord. Hə, rekorda qalsa, rekordu mən vururam, bəyatam, bax! Rekord tumları hədiyələrlə dolu. 20-lik. Velisəbit. Silk plaster. Hörmətli tamaşaçılarımız, sizi silk plaster ilə tanış etmək istəyirəm. Silk plaster nədir? Baxın, bunlar maye divar aboylarıdırlar, maye divar örtükləridirlər. Hər rəngi var, hər çeşidi var. Xatırlatmaq istəyirəm ki, tərkibi 99% barama ipəyinin lifləridir. Baxın.
və kleydən ibarətdir. Bu gördüyünüz bax bu maddəni su ilə 6 litrə su ilə qarışdırırsınız. Maye halına gəldikdən sonra başqa paketlərə yığıb 9-11 saat gözləyirik. Orada şişdikdən sonra, yəni özünə gəldikdən sonra rahatçasına götürüb divarlarımıza vura bilirik. Bunun əsas üstün cəhətləri ondan ibarətdir ki, divarın künc tərəfləri qaralmır, göyərmir. Bunu divara çəkəndə xətlər görsənmir. Adətən həyət evlərində tamaşaçılarımız belə deyək də divarların rütubətli, nəmişli olmasından hər zaman giley-güzarlı olublar. Amma silk plaster istifadə edəndən sonra siz bax bu narahatçılığa son qoyacaqsınız. Hər yerdə, yəni aboy satılan hər bir yerdə silk plasterin bu maye divar aboyları var. Sadəcə soruşmaq lazımdır. Qiyməti 10 manatdan başlayır və bunu da vurğulamaq istəyirəm ki, bazarda saxta mal var. Siz silk plasteri alanda sertifikat tələb edin ki, bu həqiqətən də silk plaster məhsuludur. Bax belə, təşəkkürlər silk plasterə. Qoy eviniz silk plasterlə, silk plasterin rəngarəng maye divar örtükləri ilə gözəlləşsin. Son dövrlərin ən maraqlı interyer elementi olan Silk Plaster maya aboyları daha geniş çeşiddə xidmətinizdədir. Maya divar aboyu evinizi zövqünüzə uyğun dizayn etmək üçün ən əlverişli vasitədir. Uzun ömürlü, sərfəli, gigiyenik, yanğın və rütubətə davamlı, isti və səs izolyasiyalı, Avropa sertifikatlıdır. Zədələndikdə asanlıqla bərpa olunur, toz və ləkə saxlamır. Qiyməti digər aboylardan daha ucuzdur. Silk Plaster. Hörmətli xanımlarımız, hörmətli bəylərimiz, Masla Dobra yağlarından danışmaq istəyirəm sizə. Bütün supermarketlərdən xəbər alın. Masla Dobra yağları yeməklərin, şirniyyatların hazırlanması üçün çox ləzzətlidir. Və xatırlatmaq istəyirəm ki, hər səhərdə Masla Dobra yağları ilə şirin çay içəndə adamın ürəyini həqiqətən də elə Masla Dobra yağları kimi yayılır. Masla Dobra yağları bilirsiniz, halal nimət, min bərəkət məhsuludur. Bütün supermarketlərdə var. Həm də hədiyəlidir. 5 kilo Masla Dobra yağı alacaqsınızsa, üstündə 1 kilo. 2 kilo Masla Dobra yağları alacaqsınızsa, üstündə yarım kilo. Yarım kilo Masla Dobra yağları alacaqsınızsa, üstündə 250 qram sizin üçün hədiyədir. Ancaq marketlərdən yağ alanda hədiyələrinizi tələb edin. Çünki hədiyələr bütün marketlərə paylanılıbdır. Ona görə də hörmətli tamaşaçılarımız bu məsələdə diqqətli olun. Təşəkkürlər Masla Dobraya. Ay qızım, bunun sirrini anam bilər. Mənim yeməklərimin dadlı və ləzzətli alınmasının sirri Masla Dobraya'dır. Mənim dədər bu dünyada səni heç kim... Təşəkkürlər Masla Dobraya. Diqqət ekrana, əziz xanımlarımız, hörmətli bəylərimiz, sizə kondiyetdən danışmaq istəyirəm. Kondiyet kapsulaları sizi artıq çəkilərdən azad edir. Yəni, 2 ay müddətinə 811 kilo artıq çəkidən azad olunursunuz, həm də sağlamcasına. Yeməkdən öncə bir kapsula qəbul edirsiniz gündə 3 dəfə, amma bol su ilə. Bu, sizin mədənizdə toxluq yaradır və bunun sayəsində də o artıq çəkilərdən, artıq piylərdən canınız qurtarır. Xatırlatmaq istəyirəm ki, kondiyetin bütün kapsulaları, yəni bitki tərkiblidir. Ona görə də orqanizm üçün heç bir qorxusu və fəsadı yoxdur. Hətta şəkərli diabetlər belə kondiyetdən asanlıqla istifadə edib o artıq çəkidən azad ola bilərlər. Qan təzyiqini stabilləşdirir, ondan sonra mədə bağırsağın gözəl çalışmasını tənzimləyir, saçın tökülməsini, üzün qırışmasını, dərinin qurumasının qarşısını alır, böyrəklərin yaxşı çalışması üçün faydalıdır. Bir sözlə, kondiyet sizi həm, belə deyək, arıqladır, həm də
müalicəyidir. Təşəkkürlər kondiyetə. Və kondiyet alan müştərilərə kondiyetdən bir əl kremi də, yəni verilişimiz boyunca iki kondiyet sifariş eləyəcəksinizsə, bir əl kremi də kondiyetdən sizə hədiyədir. Təşəkkürlər kondiyetə. Hər zaman Hollywood ulduzlarına baxıb həsəd aparan xanımlar, artıq buna son. Sizə yeni bir sağlam, arıqladıcı məhsul olan kondiyeti təqdim edirik. Hər zaman sağlam formada qalmaq istəyən xanımlar, köməyinizə kondiyet çatacaq. Təbiyyatlardan sağlamlığa xeyirli olan kondiyet sizi tez bir zamanda əziyyət çəkmədən istədiyiniz görünüşə qovuşduracaq. Kondiyet sizə əsl Hollywood gözəlliyi bəxş edəcək. Kondiyet aclıq ehtiyacınızı ödəyib, sağlamlığınızı da qoruyacaq. Sağlam arıqlamaq başlıca şərtdir. Sağlam şəkildə arıqlamaq istəyənlər seçiminiz kondiyet olsun. Kondiyeti əldə etməyə tələsin baxımlı və gözəl xanımlar. Kondiyeti qəbul edin ki, həm ac qalmayasınız, həm də ki, arıqlayasınız. Amerikan kəndləri, qozağızı tinçləri Türkiyədən sonra artıq Azərbaycanda. Azərbaycanımızın kənd təsarifatında yeni bir layihə ilə qarşınızdayıq. Kənd təsarifatımızda yeni bir cığır açmaq üçün dünyada ən çox qoz istehsalçısı olan Amerika, Türkiyə və İranın əkdiyi kəndləri qozağızı tincini sizlər üçün qapınıza qədər gətiririk. Kəndləri qoz tinçləri müştərilərimizə sertifikatı ilə birgə təqdim olunur və bitmədi. 100% məhsul qarantiyası və ikindən başlayaraq məhsula düşənədək mütəxəssislərimiz tərəfindən ətraflı texniki məlumatlandırılma dəstəyimiz davam edəcək. Kəndləri qoz ağacı yerli qoz ağaclarımızdan fərqli olaraq əkinin ikinci ilindən məhsula düşür. 5 qat daha məhsullar, qabıq səthi daha nazik və yağlıq miqdarı daha çoxdur. Kəndləri qoz tinçlərini sifariş verməyə tələsin. 10 ədəd kəndləri qoz tinci sadəcə 139 manata. Azərbaycanın hər yerinə çatdırılma pulsuzdur və hər 10 kəndləri qoz tinci alana bir bal qayıtısı bizdən hədiyyə. Sifariş və məlumat üçün əlaqə nömrələrimizə zəng edin. Belə tamaşaçılarımız gəldi, 2 saatımızın sonuna yaxınlaşdıq. Düzəli son deyil, sonda gözəl bir ifamız olacaq sizin üçün. Amma mən telefonumuzu xatırladacağım ansamblın 050 ilə 321 61 53 050 ilə 321 61 53 mən sonda İldar Ələkbərov sizə təşəkkürümü bildirirəm. İlnarə xanım sizə təşəkkürümü bildirirəm. Gəldiyiniz üçün, dəyərləndirdiyiniz üçün bütün musiqiçilərə təşəkkür bildirirəm. Səfər, sizə təşəkkür edirəm. Belə, əziz tamaşaçılarımız, xatırlatmaq istəyirəm ki, proqramımıza kondiyetin, o cümlədən masla dobraya yağlarının, silk plasterin, rekordun dadlı ləzzətli günəbaxan tumlarının, Avesto qrupun, o cümlədən Hüfsan İstirahət Mərkəzinin, Şahabbas hamamının sponsorluğu ilə baxırsınız. Qeymim həmşəkimiz Zozanlandır. 050, 051, 055, 302, 17-17 əlaqə telefonları da Hüseyin bəyə buradan təşəkkür edirəm. Saç düzümümə görə karizmada çalışan Miriyə təşəkkür edəcəm. O da masazır. Qurtuluş 93 yaşayış kompleksi, karizma salonu, əlaqə telefonunu da görürsünüz. Şəkillərimizi birazdan sonra Instagramdan izləyərsiniz. Videomuza, verilişimizin video yazısına 2 saatdan sonra YouTube-dan baxacaqsınız. İnşallah sabahları çox maraqlı qonaqlarımızla yenə qarşınızda olacağım. Sonda söz təbii ki, sizindir. Buyurun.
sevsinlər. Şok qalmaqam, maraqlı qonaqlar. Hər sözümüz tam səmimi olar. Dünya TV deyəcək öz sözüm. Qoşul bizə və şahid olursun. Hər ekskresiv burada səslənər tam səmimi.